Çin ordusu Tayvan ətrafında birgə qılınc 2024 B təlimlərinin başlandığını açıqlayıb. Çin Xalq Azadlıq Ordusunun Şərq Bölgəsi Döyüş Komandanlığının rəsmi nümayəndəsi Başpolkovnik Li Si məlumat yayıb ki, təlimdə quru qoşunları, donanma, hava qüvvələri, raket qüvvələri və digər qoşunlar iştirak edir. Qeyd olunur ki, təlimlər Tayvan boğazında, Tayvanın şimal, cənub və şərq hissəsində baş tutacaq. Təlimlər zamanı birgə hücumun məşq edilməsi, adanın liman və ərazilərinin bloklanması və nəzarətə götürülməsi planlaşdırılır.